Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Çıxarışı olmayan mənzillər sığorta predmeti ola bilməz. Yalnız həmin mənzillərə sığorta tətbiq olunacaq ki, o qeydiyyata alınıb və Əmlak məsələləri dövlət xidməti tərəfindən hüquqların dövlət qeydiyyatı haqqında rejestrdən çıxarışı var. Bunu musavat.com açıqlamasında daşınmaz əmlak üzrə ekspert Ramil Qasımzadə Azərbaycanda daşınmaz əmlakın sığortalanması üçün qurulan yeni elektron sistemdən danışarkən deyib. Rayonlarda çox zaman təbii fəlakətlərin şahidi oluruq. Paytaxtda vətəndaşlar şikayətlənir ki, qonşunun evindən su sızmasından mənzilin təmirinə ziyan dəyib və yaxud qaz partlayışı olur ki, qonşu mənzillərə də ziyan dəyir. Bunun üçün ən yaxşı mexanizm məhz sığortadır. İcbari sığorta vətəndaşlara dəymiş 25 min manata qədər ziyanı ödəməyə imkan verir. Sadəcə burada bir sıra boşluqlar var. Bugün mənzillərin hətta təmir qiyməti çox artıb. Təmir qiyməti 450-500 manatdan başlayaraq 1000-1500 manata qədər davam edir. Bəzən 100 kvadratlıq mənzilə vətəndaş anası 45-50 min manat xərc çəkməli olur. Bəzən dəyən ziyan çəkilən xərci bərabər olur. Bu zaman 50 manat olan icbari sığorta vətəndaşları 25 min manata qədər dəymiş ziyan ödəyir. Ondan sonrakini isə vətəndaş könüllü sığorta etdirməlidir deyə ekspert bildirib.